Havaların isti keçməsi ilə əlaqədar əziz hamilələrimizə bir neçə tövsiyələrimiz var. Havanın isti vaxtlarında maksimum dərəcədə günəş altında gəzməməli, əgər dənizə getmək istəyən hamilələr varsa, daha çox kölgədə qalmağa üstünlük verməlidir. Gün ərzində maye qəbulu 2 litrdən az olmamalıdır. Daha çox qazsız sulara üstünlük versələr yaxşı olar. Mövsüm meyvələrindən bol qədər istifadə etsinlər, ancaq bir şeydə nəzərdə alsınlar ki, çox şirin, kalorisi biraz çox olan meyvələrdən uzaq olsalar daha yaxşıdır. Qida rasionunda da ki, həmişə vurguladığımız kimi bol proteinli, yəni ətlə zəngin məhsullar daha çox istifadə etsələr, həm özlərinə, həm bətin daxili körpələrinə xeyir vermiş olacaqlar.